Öldürəcəm. Və bunu rəsmi hamınızın qabanda deyirəm. Nə mən də qadın deyirəm ki, hamınızın xoşuna gələm. Mən kişiyəm. Kişinin düşməndə olar, kişiyə güllə də atarlar, kişi güllə də atar, kişini öldürərlər də, kişi öldürər də. İndi bax rəsmi gəlmişəm, onu deyirəm ki, indiyə qədər döyüdüm. İndən sonra böyünləri gedib nazirlikdən istifa verəcəm, öldürəcəm. Yəni elə öldürməyəcəm, az savaş şikayət olar. Yerli dibli siləcəm. Əvvəla ondan başlamaq istərdim ki, siz nəyə görə Azərbaycan Xalq Hərəkatı? Ona görə ki, açığı Azərbaycan Xalq Hərəkatı deyiləndə biz əlbəttə ki, dərhal 1988-ci, 89-cu, 90-cı illər gözümüzün önünə gəlir. Rəhmətlik Əbülfəz Elçi bəyin göstərmiş olduğu fəaliyyət gözümüz önünə gəlir. Ümumiyyətlə, Azərbaycan Xalq Hərəkatı, xalq daha sonra o xalq cəbhəsinə çevrilsə də Azərbaycan Xalq Hərəkatı məhz meydan hərəkatıdır və onun lideri də Əbülfəz Elçi bəydir. Nəyə görə siz bu adı götürmək qərarına gəldiniz? Birinci, Sevinç xanım, Azərbaycanda heç vaxt Azərbaycan xalq hərəkəti olmayıbdır. Azərbaycanda meydan oyanış olub, meydan hərəkəti olub, sonra Azərbaycan xalq cəbhəsi. Biz klassik formada Azərbaycan xalq cəbhəsinin daha çox üstünlük verirdik, amma xalq cəbhəsi adından 3 dənə partiya var, onların ixtiyarı var idi ki, bizə etiraz eləsinlər və buna da hüquqları çatırdı. Ona görə də elə xalq arasında, söhbətlər əsasında Azərbaycan Xalq Hərəkəti sözü ortalığa çıxdı və heç kəs bu hərəkətin belə adlanmağına etiraz eləmədi. Ona görə onun adı ilə qaldı Azərbaycan Xalq Hərəkəti. Bu çox qəribə sualdır, bu sualı çox verirlər ki, Azərbaycan Xalq Hərəkəti niyə yarandı? Azərbaycan Xalq Hərəkəti niyə yaranmasın? 26 il müddətində Azərbaycanda bütün demokratik institutlar məhv eləndi. Azərbaycanda Əbülfəz Elçi bəyin qoyub getdiyi demokratik idarə usulu məhv olundu. Azərbaycanda insanların boş yerə 94-95-ci ildə birinci repressiya dalğası gəldi və Azərbaycandan xaricə köç başladı. İkinci repressiya 2003-cü ildən başladı. Azərbaycan bu dəqiqə böyük bir konslageri xatırladır. Seçicinin səs eşidilmir. Seçilənin hüququ pozulur. Seçki komissiyaları tam hakimiyyətin əlindədir. Seçki komissiyasının sədri Məzari Pənahov kutudan heç indi elə bir vəziyyətə gəlib, kutudan o adamı da çıxartmır. Bəri başdan protokol yazır ki, filan faizdən filan kəsikə qalib gəlib. Avropa Şurasının 7 tələbindən biri yerinə yetirilmir. Korrupsiya, rüşvət, tayfabazlıq, qohumbazlıq, yerlibazlıq baş alıb, turuyan elif gedir. Bütün bu problemlər İskəndər bəy artıq 25 ildir ki, Azərbaycanda vardır və nəyə görə məhz indi? Çünki son ayda, məhz bu ayda Azərbaycan xalqının ayaqda olmasını biz gördük. Axır ki, 20-25 min adam meydana çıxdı. Yəni siz bu 20 ildən qalma bu problemləri birdən-birə nəyə görə məhz indi həll etməyə, nəyə görə indi həll etməyə qərar verdiniz? Buyurun. İcazə verin, sözümüzü qutarım. İşimizi başa salım, sizin yana rahat edir ki, meydana 25-30 min, Allah eləsin 130 min adam çıxsın. Ona mən görə rahat ki, 30 etmir, min. Mən əksinə daha çox olmasına can atırım. Azərbaycanda 26 il keçən müddətdə görsək, həqiqət budur ki, Azərbaycanda heç bir köklü islahatlar, heç bir köklü dəyişikliklər olmadı. Əksinə, getdikcə çətinləşdi, keçdikcə pisləşdi. Və 25-30 min adamın meydana çıxmağı bu hələ dönüş nöqtəsi deyil, bu başlanacaq nöqtəsidir. Azərbaycan xalq hərəkəti ona görə yarandı ki, xalqın gücünə söykənib, xalqın elin hərəkətinə çevrilib, Azərbaycanda köklü islahatlara nail olsun. Və buna görə də sizin sualınız ki, miting var, miting vaxtı, mitingə dəstək də verdik, çağırış dilədik, mitingdə gəldik, çıxış dilədik. Bir partiya, iki partiya, üç partiya Azərbaycanda köklü islahatlara nail ola bilmədi. Qaldı, niyə İskəndər Həmidov məhz indi iş elədi? Sevinç xanım, siz bilirsiniz ki, mən 10 il həbsdə oldum. 10 il həbsdən çıxandan sonra iki partiya qabaqda vardı. Müsavat partiyası, Xalq Cəbhəsi partiyası. Mən maneçilik eləmək istəmədim. Dedim ki, yaqın gedirlər, qabağa çıxırlar, hərəkət aparacaqlar, köklü islahatlara nail olacaq. Amma getdikcə vəziyyət ağırlaşdı. Xalq Cəbhəsinə böyük bir baskı oldu. 2003-də müsavat oldu, sonra Xalq Cəbhəsinə baskı oldu. Demək olar ki, bütün bu demokratik institutları, demokratik görüntülərin hamısı indiki iqtidar məhv elədi. Ona görə də hərəkətin yaranma zəruriyyəti ortalığa çıxdı və yarandı da.
bu kimi qısqandır, kim buna qısqanırsa, kim buna narahatsa narahat olmasın. Azərbaycan Xalq Hərəkəti bu hakimiyyətlə, bu iqtidarla kim mübarizə aparırsa, onlarla bir yerdə əməkdaşlıq vardımlamağa yani, hazır. Bu rejimlə mübarizə aparanlar, yəni sizin ətrafınızda toplaşanlar, Rəsul Quliyevdir, sizcə o mübarizə aparırmı? Sərdar Cəlloğludur, sizcə o mübarizə aparırmı? Pənah Hüseyindir, sizcə mübarizə aparırmı? Yəni bu şəxslər, mən sadəcə başa düşməsəm, doğrudan mı siz hesab edirsiniz ki, onlar rejimə qarşı mübarizə aparırlar? Sizi örgədən adam nə tərif edibsə, nə Rəsul Quliyev var orada, nə Pənah Hüseynov var, nə Sərdar Cəlaloğlu var, adı çəkilən, nə İqbal var. Adı çəkilən partiyalar, onun partiyaların sayı hardan gəlir İskəndər bəy? Yəni gündəlik Azərbaycan Rəsul Quliyevin deyil mi? Siz bilmirsiniz, deyirsiniz. Bəli. Görürsünüz, indi gördüyünüz o dördü də yoxdur burada. Sizi örgədən, sizə başa salan insana deyənə ki, həqiqəti deyirsin sizə. Siz necə hesab edirsiniz ki, mənə örgədən olmalıdır İskəndər bəy? Yəni siz elə jurnalistlərlə əvvəl 20 il əvvəl olduğu kimi davranacaqsınızmı? Bu nə deməkdir? Jurnalisti kim öyrətməlidir ki? Siz örgətdiniz, siz danışdınız, Rəsul Quliyevdən başladınız. Rəsul Quliyevin partiyası. Gündəlik Azərbaycan partiyası yoxdurmu? Onun partiyası deyil. O partiyanın sədri Asif Şakiroğludur. Bağışlayın axıra qədər. Bənə Hüseyin hələ 3 iclas bundan qabaq dedi ki, mən Sarabi üzvü qallam, hərəkətdə iştirakim yoxdur. Elə də Sərdar Cəlaloğlu, elə də İqbal Azadə. Amma siz sualı bundan başladınız. Niyə orada olan insanlardan sualı vermirsiniz? O fədakar insanlardan, o həyatın bu yola sərf etmiş insanlardan, o köhnə hərəkətçilərdən. Kimdir fədakar insanlar? Neymət Pənahlı, kimdir? Zəhmət olmasa deyiz. Bəlkə biz tanımırıq, bəlkə yaddan çıxıb. Siz kimə deyirsiniz fədakar insanlar bütün bu illər ərzində? Mirmahmud Miraroğlu fədəkardır, fədəkardır. Amma Mirmahmud müəllimin, yəni siz özünüz də dediniz ki, yəni siz özünüz də dediniz ki, siz 19 yanvar mitinqində iştirak da elədiniz, çıxış da elədiniz. Onda nəyə görə ona bir alternativ yaradılmalıdır ki? Yəni bu ikinci milli şura mı yaratmaq niyyəti var burada? Asit. Bu belə dayaz düşüncə hardadır ki, nəyəsə görə alternativ nəsə yaranır? 3 ildir, 5 ildir bunun danışığı gedir, bunun söhbəti gedir, indi də yaradıldı. Niyə biz o mitingə qarşı yaradırıq? O mitingə mən gəlib çıxış eləmişəmsə, o cəmaatın qarşısında mən sözümü demişəmsə, niyə siz elə bilirsiniz ona alternativ yaranır? Bu hardandır, bu düşüncə hardandır? Siz 3 ildir, 5 ildir deyirsiniz. Hardandır bu başarılı düşüncəsi? Nə yaranırsa alternativ yaranır, nə yaranırsa kimisə əleyhinə yaranır. Bəli, biz yaranmışıq, biz varıq, biz fəaliyyət göstərəcəyik, amma iqtidara qarşı. Bunu bir yolluq hamı bilsin. Yəni siz deyirsiniz ki, 3 il, 5 ildir bu söhbətlər gedir, amma zirvə toplantısı onda keçiriləndə axı belə bir söhbət yoxdur ki, biz 3 ildir, 5 ildir bunu müzakirə edirik. Yəni zirvə toplantısı dekabr ayındadır, yanvar ayında siz artıq hərəkat elan eləyirsiniz və o vaxtı ki, 19 yanvar mitingindən sonra, yəni artıq xalq ayağa qalxmağa başladığı çox kövrək bir zamanda. Mən çox basit sual verirsiniz. Zirvə toplantısını jurnalistlərin sizin xəyalınızda orada da deyilib bu söz. Ondan sonra da deyil. 19-unda da biz təsis demişik, təsis edirik, hələ mitingunda elan olmamışdı. 26-sında da təsis konfransını keçirdik. Birinci iclasda da deyilib, ikinci iclasda da deyilib, üçüncü iclasda, dördün, hər yerdə deyilibdir ki, bu 3 il, 5 ilin aparılan əməyin məhsuludur. Niyə siz izləmirsiniz? İzləməyə belə sual verirsiniz. Mən sizin nə cür jurnalist olduğunuzu bilirəm. İzləyin, materiallarla tanış olun, sonra sualı verin. Niyə sizə elə gəlir ki, bu elan olunmuyor? Kim deyir bunu sizə? Hətta mən yox ha, Pənah Hüseyin onu deyib, Mirmahmud deyib, İqbal deyib, o zirvə toplantınızı dediyiniz yerdəki İskəndər Həmudov 3 ildir, 5 ildir bu söhbət aparır. İndi deyirsiniz ki, orada deyilmi, mintiqən görə olun. Bəstirin, bir-birə bir qarşı qoymayın bizi, eləməyin bu şeyləri. Kim kimə qarşıdır? Bir iqtidar var, bir müxalifət var. Biz onlara qarşıyıq. Əgər müxalifət... Yəni sizlə birləşən bu hərəkatdakı adamlar, bu siyasətçilər ki, onların bəzilərini siz adlarını çəkdiniz, bəzilərini biz sadəcə xatırlamırıq, onlar siyasətdə 30 ildən bəridir ki, vardılar. Yəni siz hesab edirsiniz ki, onlar hamısı İlham Əliyevə istefa deyən şəxslərdir. Belədirmi? Bax, görürsünüz, izləmirsiniz. Dünən də istefa qışqırdı onun hamısı. 19-unda da qışqırıb. Zirvə toplantısında izləmir
kiminsə sizə dediyi sözdən bizə suallar verirsin. İzləsəniz bu sualları. Siz hesab edirsiniz ki, mən qəraziyəm, mən əslində siz jurnalistlərə qarşı, mən açığını deyim ki, mən bir jurnalist olaraq mənim sizə çox rəğbətim ola bilməz. Yəni mən hər halda xatırlayıram 90-cı illərdə siz jurnalist Cahangirə qarşı o hücum məsələsi, Zerkala qəzetinin əməkdaşı. Zerkala qəzetinin əməkdaşı siz Daxili İşlər Naziri kimi Sevinç Hanım. Olmayıb mı? Yəni jurnalistlər bunu xatırlayırlar İskəndər və mən çox üzr istəyirəm ki, biz hələ də xatırlayırıq bunu. Mən də xatırlayıram. 10 ildir siz məni bir dəfə dəvət eləməmisiniz. İndi gecə vaxtı dəvət eləmisiniz bunu xatırlamaq. 10 ildə mənim sizə müsahibəm olub xatırlayırsa aynı istəyirəm. Deməyi bacarırsa dinləməyi də bacarır. İnsanın ən böyük jurnalistin və insanın siyasətçiliyindən böyük mədəniyyətindən biri dinləməkdir. Siz materiallarla tanış olmursunuz, bizi izləmirsiniz, bizim dediklərimizə qulaq asmırsınız, elə suallar verirsiniz ki, biz yerimizdən oynayaq. Deyirsiniz, deməli o adamlar hamısı istifa deyir. Bəli, bir ağızdan hamısı istifa dedi. Deyirsiniz, 30 ildə o adamlar siyasi meydanda da heç zədə eləyə bilmirlər, düz demirsiniz. Var burada 3-4 nəfər 30 ildə meydandadır, qalan gənclərdir. Görürsünüz, izləmirsiniz, xəbəriniz yoxdur, başlayırsınız sualları verməyə. Özə o sualları ki, insan haqqında heylə düşünməzlər, Sevmiş Hanım. Pis, balaca, yaxşı və hərəkətin nə qədər gücəllənməyi, hərəkət nəyə qadir olduğumağı ən gözəl hakim zamandır, vaxt göstərəcək. Siz mənim sözümü kəsəndə mən jurnalistin döyülməsindən danışırdım. Mən elə bildim ki, siz bununla bağlı nəsə demək istəyirsiniz. Ki, nəyə görə jurnalistlərdə hələ də sizə qarşı bir qərəz qalmış ola bilər. Yəni, bu xatırladığımız üçün jurnalisti, siz Daxili İşlər Naziri olanda jurnalistə qarşı o zor işlədilməsi. Jurnalist ki, 30 il bundan qabaq olan məlumatı yadınızda saxlayıb, görünləri tamaşaçılarınıza xatırlayırsınız. Saxlamalı deyilik mi, İskəndər bəy? Unutmalıyıq mı hər şeyi? Hər şey buna mı hesablanıb? 26 il üstündən keçib, görürsün, nə gözəl xatırınızda qalıb. Amma dönən keçən iclaslar xatırınızda qalmayıb. Dönən qışqırılan istifaları xatırınızda qalmayıb. Dünən Əliyevlər rejiminə deyilən sözlər xatırınızda qalmıyor. Amma 26 il bundan qabaq olan işlər xatırınıza qalıb böyün gedin. Biz keçmişdəkini keçmişdə qoymuşuq. Yəni biz nəyə görə düşünməliyik ki, siz indi başqa cür islahatlar təklif eləyəcəksiniz? Yəni mətbuat azadlığına, jurnalistlərin rolundan başqa. Yəni dəyişibmi? Əgər dəyişibsə deyiz, mən bilmirəm. Nə barədə islahatlar, hansı islahatlardan soruşursunuz siz? Yəni, biz sizin özünüzün Daxili İşlər Naziri olanda mətbuatda jurnalistlərə münasibətinizi gördük. Yəni, nəyə görə biz hesab etməliyik ki, indi siz tamam başqa bir platforma təklif edirsiniz? Edirsinizsə, buyurun, deyin. Siz nə istəyirsiniz? Nə cürdə istəyirsiniz düşünün? Mənim öz həyat kredim var, həyat kredimdən gedirəm. Heç kəs, heç kəsi təhqir etməməlidir. Nə qətə istəyir, tənqid eləsin. Təhqir eləməsin, bu bir. İkinci, mən 10 il həbsimlə o işlərin hamısını yumuşam. Üçüncü, indi jurnalist var, Azərbaycan var, Azərbaycan reallığı var. Qoy bir nəfər sizə zəng eləsin, desin ki, İskəndər kimisə təhqir edir. Çox sağ olun ki, bu 26 il bunu yadda saxlamışsınız. Yadın Allah sizə ömür versin, 26 ildə yadınıza saxlayın, 52 ildən sonra bir də təkrar edin. Deməli, Azərbaycanda başqa şey yoxdur da, 26 ildən qabaq. Döyülən jurnalistdir. Başqa problem yoxdur Azərbaycanda. Azərbaycanın bütün problemləri həll olunub. Rüşvət, korrupsiya, tayfabazlıq, yerlibazlıq, monopoliya, seçici hüquqlar, hamısı düzəlibdir, bir dənə jurnalist döyülməyə qalıbdır. 26 il bundan qabaq. Çox gözəl xatirəniz var. Yaddaşınıza da belə böyük hörmətlə yanaşıram. Yəqin ki, o problem yoxdur. Onu da götürək, onda Azərbaycanda hər şey düzələcək. Amma siz niyə demirsiniz ki, siz təhqir olunan? Əgər bir jurnalist yazırsa bunun anası filan kəsdi, atası filan kəsdi, atası mal oğlusudur, nə bilmə, bu təhqirdir yoxsa tənqiddir? Siz 26 il əvvəlkini soruşursunuz, yoxsa ki, ümumiyyətlə, faktı soruşursunuz? Yox, 26 il bundan qalın, indi çox sakitəm bu barədə. Mən hesab edirəm ki, bunun üçün məhkəmə var, yəni Daxili İşlər Naziri yanına qoçuları salıb, redaksiyaya gəlib jurnalisti döyməməlidir. Yəni, bağışlayız, mən bunu belə hesab edirəm. Yəni, siz neçə ildə keçdə, mən bunu belə düşünəcəm. Siz orada idiniz, mən oraya gələndə. Xeyr, amma mən həmin o əlil jurnalisti tanıyıram, bəli. Yalan deyirsiniz ki, qoçularla gəlmişsiniz İskəndər Həmidov ora. Niyə düz danışmırsınız? Tamaşaçılar var axı. Orada olan şahidlər var. Orada olan insanlar var. Qoçularla gəlmişdir ora. Birinci, Daxili İşlər Nazirində qoç olmur, əməkdaş olur. İkinci də mən əməkdaşlarla gəlməmişim. Tək gəlib oğlanla söhbət edirdim yazdığı məqalə uğrunda. Yazı üzründə.
Ona görə bilmədiyinizi niyə deyirsiniz? Sonra da belə cavab alırsınız. İskender, bax, bugün Prezident İlham Əliyev də bunu edir də, yazdığını geri götür, söhbət eləyir dırnaq arası, məcbur atır, elə Mehman Hüseynovu kimiləri atır həbsə, söhbət eləyir onunla. Yəni, biz eyni trend deyilmi? Sağ olun. İlham Əliyev neyinir, İlham Əliyevin özü bilər. Mehmanı müdafiə eləməyəndə də biz müdafiə elədik. Özə yaxşı da müdafiə elədik. İlham Əliyevlə mənim əgər bir eləyirsizsə, müqayisə eləyirsizsə, onda neyirsiniz maziyyən gelib məndən əlaqə yaradır. Mən Azərbaycan xalqının, millətimizin, torpağımızın davasını çəkirəm və davasını da çəkəcəm. Mən o xırda şeylərdən, xırda çəkişmələrdən, nə bilim, o saray intriqasından, siyasi intriqalardan, arası intriqadan, insanların arasındakı intriqadan çox-çox uzaqam, əvvəl də uzaq olmuşam. Mənim bütün həyatım göz qabağında olub, mərdi-mərdan olub. Ona görə də bilis deyirsiniz, qoçularla gəldin rəhsə. Bu boyda ekrandan bu boyda yalan danışmaq olmaz. Siz, yəni mən, siz bayaq dediniz ki, bütün bu partiyalar, yəni təxminən deyə bilərsinizmi bu hansı partiyalardır? Çünki adamlar doğrusu bu ümumiyyətlə partiyaların olması və bu şəxslərin hələ də siyasətə qayıtması bir çoxlarımız üçün yenilikdir. Amma siz deyirsiniz ki, artıq 3-5 ildir ki, bu danışıqlar aparılmaqdadır. Yəni bu, həqiqətən də bu partiyalar varmı, yoxsa ki, doğrusu mən çox istərdim ki, həqiqətən bu qədər sayda adı çəkilən partiyalar həqiqətən də olsun. Siz də bilirsiniz ki, varmı? Yəni onlar ora necə olub gəliblər, necə olub toplaşıblar? Buyurun. Sizin insanlara baxışınızla mənim insanlara baxışım fərqlənir. Siz deyirsiniz, adam haqqında deyirsiniz ki, onların partiyaları varmı? Mən isə əgər bir fərd varsa, mən onu insan sayıram və insan kimi baxınlaşıram ona. O insanların da birliyinə bir birlik kimi baxıram. Bu bir. İkinci, əgər siz birliyə qədər bu 3 ayda gedən prosesdə orada kimlər var, hansı partiyalar var, kimlərin adı var, bilmirsinizsə bu mənim günahım deyil. Bu sizin mətbuatı izləməməyinizin günahıdır. Üçüncü, bizim hərəkətin bir üzvü sizin daimi qonağınızdır. Əli bəy Əliyev. Yəqin ki, o sizə bir neçə dəfə danışıbdır. Ona görə gəlin bir səmimi və səmimi olaq səmimi söhbət edək. Səmimiyyət hər şeydən üstündür. Əxlaq və səmimiyyət ikisi bir yerdə yoldaşlıq eləyəndə daha gözəl olur. Yəni, siz dediniz ki, sizin üçün əsas vacib olan şəxsdir və şəxsiyyətdir. Yəni, mən belə başa düşdüm ki, o adı çəkilən o nömrə ki var, səhv etmirəmsə 25-dən artıq partiya olduğu iddia edilər. Yəni, bunlar doğrudan da 25 partiya adamıdır, yoxsa 25 nəfərdir. Mən sadəcə olaraq bu hərəkatın miqyasını təsəvvür etmək istəyirəm. Yenə görürsünüz, yenə deyirəm ki, izləmirsiniz mətbuatı, haradansa sualları hazırlayıb verirsiniz. Orada 25 partiya yoxdur. Bu 25 partiyanı kim fikirləşib, haradan tapıb, mən də sizdən soruşmaq istəyirəm. Əgər xahiş edirəm, 25 partiya orada varsa, deyim, bəlkə mənim yadımdan çıxıb yoldaşlarımızın xətrinə də. Sizdən sayını da, İskəndər bəy, mən indi kompüter deyiləm ki, bəlkə mən nömrəni səhv salıram. Siz mənə deyirsiniz ki, söhbət sizin üçün bunlar həqiqətən partiyanın rəhbərləridirmi, yoxsa sizin dediyiniz kimi şəxslər və şəxsiyyətlərdirmi? Şəxslər də var, şəxsiyyətlər də var, partiya da var. Nə hərəkətdə, nə işlərdə olacaq, onun hamısını əgər istəsəniz izləməyə, izləyib görəsiniz. Və sizə mən inandırıram və sizə çox istəyərdim ki, siz biləsiniz ki, insanlar beziblər. İnsanlar çox şeydən bezib. Sifdə bizi mitinglərə alternativ dediniz. Sonra bildiniz ki, bu 3 il, 5 ildir bu söhbət gedir, bu alternativ götürüldü. Biz heç vaxt demədik ki, bizim iclasların vaxtında, nə bilim, nədə kimlərsə nəsə çağırışdı. Biz varıq, biz həqiqətik, biz fəaliyyət göstəririk. Əgər bizim fəaliyyətimiz olmasaydı, bu fəaliyyət həqiqət olmasaydı, siz bugün məni bu ekrana da dəvət eləməzdiniz. Çünki 10 ildə dəvət eləməmişsiniz. Deyirsiniz, xatırınızdadır ki, jurnalistim güvənməni döyəndə deyirsiniz, sonra deyirsiniz, mən orada görməmişəm, olmamışam, qoşularına gələn. Sonra deyirsiniz, axa qədər dilini xahiş edirəm. Sonra deyirsiniz, bu söz, bu da düz gəlmir. Deyirsiniz, bu bir söz, əgər siz məni dəvət eləmişsinizsə, deməli, ya kimlərsə, ya kimsə. Bizim hərəkətdən narahatdır. Allaha min şükür ki, narahatdır. Amma dostlar narahat olmasın. Rəqiblər narahat olsun. Dostlar sevinsinlər, bir yerdə fəaliyyət gözləşir. Rəqiblər nəinki narahat olmasın, qorxsunlar. Sizcə kimdirsiniz rəqibləriniz, İskəndər bəy? Kimdir narahat olan? Siz çox üstü örtülü danışdınız. Mən bilmək istəyirəm, siz özünüzə rəqib kimi bilirsiniz? Mən elə bilirdim ki, İlham Əliyev rejimini. Çox sağ olun, Sevinç Hanım.
gözəl gülümsüyürsüz bir əzək kənarından eləməyən elə şey. İlham Əliyev onun rejimidir bizim rəqiblər. Başqa rəqibimiz yoxdur. İskəndər bəy, siz mətbuatın bu məsələnin işıqlandırmasından girəyləndiniz, amma mən baxıram ki, kifayət qədər... Ana xanım, mənə şaratmayın, mən hava girəyləndim. Siz elə bayaqdan deyirsiniz ki, baxmırsınız, izləmirsiniz. Mən özüm də mətbuatımda İskəndər bəy mətbuat eləmi? Mən şəxsən, sizin iradınız şəxsən mənədir. Siz verdiniz, sualın heç birində həqiqət yoxdur. Mən nə deməliyəm? Deməliyəm ki, yox, siz... Amma İskəndər bəy, verdiniz, sualın həqiqət yoxdur. Həqiqət olmayanda da adam belə deyir də, deyir ki, izləmirsiniz ona görə. Amma siz öz Facebook statusunuzda da, paylaşımınızda da yazmışsınız ki, mənim çıxışlarımı çıxardırlar, pozurlar, silirlər. Yəni, o mənə aid deyil, o başqa jurnalistlərə aid deyil, deyilmi? Yoxsa da mənə də aid idi. Yenə deyirəm, tamaşaçılar bizi... Başqa jurnalistlərə aiddir. Tamaşaçılar bizi dinləyir, həqiqəti deyin. Mənim statusumda elə yazılmıyor. Mənim statusumda yazılıbdı ki, mitingdəki çıxışım qoyulmuyor keçərdə. Və yazmışsınız ki, silirlər, göstərmirlər. Elə şey yox. Yazmamışsınız onu ki, silirlər və... Birinci mənim statusum böyük. Uşaq işlədir. İkinci də bir daçın oxuyur. Oxumadığınız şeylə maraqlanmıyor. Bəli, mitingdəki çıxışımı qoymamışlar. O yazıdan sonra qoydular. Heç siz də maraqlanmadınız. Yəni İndi sizin paylaşımlarınızı sizin ailə özünüz yazır, özünüz yazmırsınız. Mənim ailə üzvlərim yəqin ki, bilirsiniz ki, rəhmətə gedir. Ona görə də biraz... Allah rəhmət eləsin. Amma sadəcə olaraq mən dəqiqləşdirmək istəyirəm. Yəni, özünüz deyirsiniz. Mən bilim ki, sadəcə o gələn dəfə bilək ki, bunu İskəndər Həmidov yazıb, yaxud bunu İskəndər Həmidovun özü yazmayıb. Həmidov çox işləri var. Hərdən birdən yazını verirsəm, bəli. Mətbuat xidməti yerləşdirir ora, bu bir. İkinci, onun nə mənası var kim yazır? Səndən icazasız nə yaza bilərlər? Səndən icazasız kim qoya bilərlər? Elə qaşıyırsız qan çıxsın, qan da çıxmır. Çünki qanımızı İlham Əliyev soğurub da qan qalmayıb. İskəndər bəy, mən elə bilirəm ki, əgər siz həqiqətən xalq hərəkatına böyüməyə iddialısınız, siz hər halda mətbuatla işləməyə başlamalısınız. Yəni, mən belə bir düşünürəm ki, belə agresiv qəbul eləməyə ehtiyac yoxdur. Əgər mən öz işimi görürəm, siz də öz işinizi görməlisiniz, sualı cavablandı. Mən bu agresivliyə sadəcə olaraq səbəb görmürəm. Yəni, belə nə olacaq sizin jurnalistlərlə münasibə əlaqələriniz? Çox gözəl əlaqələrimiz var. İstəyirsiniz, mən də sizin üzünüzə baxım, gülüm, yalan danışım. Mən yalan danışmağı bilmirəm. Siz verdiyiniz suallar hərəkətə aid olan suallar deyil. Siz verdiyiniz suallar sanki hərəkəti kölgə gətirməkdən ötərdir. Hərəkət kimi salterindən dininə yaranıb, hərəkət nə iş görəcək, İlham Əliyev var, məni də hətta bir diktatorla bir elədiniz. Və sizin verdiyiniz sualların cavabı nətər olmalıdır, Seymiş xanım. Onda belə də cavablar olur. Mən Qurban bəylə danışıram. Qənimət bəylə danışıram, nə oldu bizim söhbətlərimiz alınır, indi siz 10 ildən sonra bir dəfə mənə tapmışsınız, özə mən sizin uşaqlıqdan tarihləm səni, onda laf uşaq inəzə 18-17 yaşınız var. Verdiyiniz suallar sizin suallar deyil. Mən elə indi də özümü uşaq kimi hiss edirəm siz mənə belə danışanda. Kimsə elə bir ki, alışma altından çağırdı sualları verirsə ki, bu sualları ver. İskəndər bəy, minnətdaram, təşəkkür edirəm sizə. Buyurun. Biz